Daxili İşlər Nazirliyi sosial şəbəkələrdə gənc oğlanın narkotik istifadəsinin qurbanı olması ilə bağlı yayılan görüntülərə açıqlama verib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin inspektoru polis mayoru Anar Qafarov açıqlamasında bildirib ki, qeyd edilən görüntülər qurum tərəfindən araşdırılır. Əgər görüntülərin respublika ərazisində çəkildiyi aşkar olunarsa, həmin şəxsin anket məlumatları dəqiqləşdiriləcək və onun narkotik vasitənin təsirindən bu hala düşdüyünü müəyyən etmək üçün Respublika Narkoloji Dispanserinə müayinəyə göndəriləcək. Onun narkotik aldatıcısı olduğu təsdiq edilərsə, polis əməkdaşları tərəfindən onun rehabilitasiya mərkəzinin birinə yerləşdirilməsi üçün köməklik göstəriləcək. Qeyd edək ki, görüntülərdə narkotik vasitə qəbul edən gəncin qeyri-adekvat hərəkətləri əksini tapıb, özünü idarə etməkdə çətinlik çəkən şəxs yerdə uzanaraq anormal hərəkətlər edib.